Baş prokurorluğun mətbuat xidməti hazırda məhbus həyatı yaşayan bloger Mehman Hüseynov barəsində açılan yeni cinayət işinə xitam verildiyi barədə məlumatla çıxış edib. Mehman Hüseynov 2017-ci ildə polisə böhtan atma iddiası ilə 2 il müddətinə həbs edilib. O, həbsdən əvvəl polisdə saxlanılarkən işgəncəyə məruz qaldığını açıqlamışdı. Bloger həbs müddətinin başa çatmasına bir neçə ay qalmış yeni ittihamla üzləşmişdi. Rəsmi məlumata görə Hüseynov ötən ilin sonu dekabrın 26-sında cəza çəkdiyi müəssisədə pendensiyar xidmətin əməkdaşına zor tətbiq etməkdə günahlandırılırdı. Yeni cinayət işinə etiraz əlaməti olaraq Mehman Hüseynov acılıq aksiyasına başladığını elan edib. Ona dəstək olaraq adları siyasi məhbus siyasında olan bir neçə şəxs də aksiyaya qoşulub. Bundan başqa Müsavat partiyasının qərargahında da fəallar acılıq aksiyasına başlayıblar. Prokurorluğun məlumatında deyilir ki, bir qrup hüquq müdafiəçisi, eləcə də pendensiyar xidmətin 14 saylı cəza çəkmə müəssisəsində cəza çəkən Mehman Hüseynov, onun barəsində aparılan istintaqın obyektivliyinin təmin edilməsi üçün dövlət başçısına müraciət edib. Məlumatda deyilir ki, istintaq orqanı tərəfindən Hüseynovun gənc olduğu, cəza çəkdiyi müddətdə intizam məsuliyyətinə cəlb edilmədiyi, islah olunma yoluna qədəm qoyduğu, ailəsində qayğıya ehtiyacı olan yaşlı və tək yaşayan atasının olduğu, törətdiyi cinayətin az ağır cinayətlər kateqoriyasına aid olmaqla, hazırda onun əməlinin və şəxsiyyətinin cəmiyyət üçün təhlükəli olmadığı nəzərə alınaraq, Mehman Hüseynov barəsindəki cinayət işinin icraatına xitam verilib. Azərbaycan ümid edir ki, Ermənistanın yeni rəhbərliyi Dağlıq Qarabağ münaqişəsinin həlli məsələsinə ayıq yanaşacaq. Bunu Milli Məclisin deputatı Sevinç Fətəliyeva Strasburqda Avropa Şurası Parlament Assambleyasının 40 sessiyasında çıxış edərkən deyib. Sevinç Fətəliyeva bildirib ki, Azərbaycan hər zaman danışıqların aparılmasına hazırlığını ifadə edib. Biz ümid edirik ki, xalq tərəfindən seçilmiş yeni hakimiyyət bu məsələyə ayıq yanaşacaq və əvvəlki rejimin siyasətindən nəticə çıxaracaq. O qeyd edib ki, Assambleyada Ermənistandakı seçkilər, orada demokratiya məsələləri dəfələrlə müzakirə olunub. Ancaq biz çox nadir hallarda hər hansı tənqid eşitmişik. Bunun əvəzinə bəzi Avropalı həmkarlarımızın tam dəstəyi və Ermənistanın əvvəlki rejiminin böyük səylə müdafiəsi ilə qarşılaşmışıq. Bu dəfə 20 il davam edən vəziyyətdən sonra erməni millətinin iradəsi qalib gəldi. Sarkisyan Ermənistanı siyasi və iqtisadi böhrana gətirib çıxarıb. Hazırda Ermənistan xalqı cinayətkar rejimdən xilas olub. Biz ümid edirik ki, yeni liderlər və onların siyasəti Ermənistan xalqının mənafeyi naminə fəaliyyət göstərəcək. Çünki Ermənistan xalqının gələcəyi Azərbaycanla münasibətlərin normallaşması və Dağlıq Qarabağ münaqişəsinin həllindən asılıdır. Ermənistanın silahlı qüvvələrinin bölmələri cəbhənin müxtəlif istiqamətlərində sutka ərzində atəşkəs rejimini 22 dəfə pozub. Müdafiə Nazirliyinə istinadla xəbər veririk ki, Ermənistan Respublikası Noyemberyan rayonunun Şavarşavan, Vaskevan kəndlərində İcevan rayonu ərazisindəki atsız yüksəkliklərdə yerləşən mövqelərdən Qazax rayonunun Quşçu Ayrım, Aşağı Əskipara, Qızılhacılı, Bala Cəfərli kəndlərində Verd rayonunun Çınari kəndində yerləşən mövqelərdən, Tovuz rayonunun Ağbulaq, Muncuqlu kəndlərində, Krasnosesk rayonu ərazisindəki atsız yüksəkliklərdə yerləşən mövqelərdən, Gədəbəy rayonu ərazisindəki atsız yüksəklikdə yerləşən mövqelərimiz atəşə tutulub. Tərtər rayonunun işğal altında olan Çiləbürt, Xocavənd rayonunun Kropatkino, Füzuli rayonunun Qərvənd, Qaraxanbəyli kəndləri yaxınlığında, həmçinin Göranboy və Tərtər rayonları ərazisindəki atsız yüksəkliklərdə yerləşən mövqelərdən də ordumuzun mövqeləri atəşə tutulub. Azərbaycanın fövqəladə və səlahiyyətli səfiri Elyanora Hüseynova vəfat edib. Elyanora Hüseynova 72 yaşında dünyasını dəyişib. Qeyd edək ki, Hüseynova 1947-ci ildə Bakı şəhərində anadan olub. O, 1994-2004-cü illərdə Azərbaycan Respublikasının Fransa Respublikasındakı fövqəladə və səlahiyyətli səfiri, 2004-2013-cü illərdə Azərbaycanın UNESCO yanında daimi nümayəndəsi olub. Elyanora Hüseynova vəfat edənə qədər fövqəladə və səlahiyyətli səfir diplomatik rütbəsini daşıyırdı. Səxavət İbrahimoğlu Salmanov, Naxçıvan Muxtar Respublikası Səfərbərlik və Hərbi Xidmətə Çağırış üzrə Dövlət Xidmətinin rəisi vəzifəsindən azad edilib. Naxçıvan Muxtar Respublikası Ali Məclisinin sədri Vasif Talıbov yanvarın 21-də bununla bağlı fərman imzalayıb.
Meksikada boru kəmərinin partlaması nəticəsində ölənlərin sayı 91 nəfərə çatıb. Bu barədə Hidalgo ştatının qubernatoru Ömər Fəyyada istinadən Imagine radiosu məlumat yayıb. Vəziyyət dəyişib, bədbəxtlikdən ciddi yanıq xəsarətlərindən artıq 91 nəfər ölən var deyə o bildirib. Bununla yanaşı, qubernatorun sözlərinə görə hazırda daha 52 nəfər xəstəxanada yatır. Bundan əvvəl ölənlərin sayının 85 olduğu məlum idi. Qaradənizdə yanan gəmilərdə olan dənizçilərin axtarışı üzrə əməliyyatlar xilas etmə mərhələsindən axtarışa keçirilib. Çünki artıq kimisə sağ tapmaq şansı yoxdur. Bu barədə Rusiya Federal Dəniz və Çay Nəqliyyatı Agentliyinin mətbuat xidmətindən bildirilib. Yanğın hələ söndürülməyib. Yanan iki gəmidən xilas edilmiş gəmicilər, eləcə də ölənlərin meyitləri yaxın zamanda Kerçə qaytarılacaq. Fırtınalı hava səbəbiylə gecə bunu etmək mümkün olmayıb. Qeyd edək ki, Kerç boğazında iki gəmidə baş verən yanğın nəticəsində 11 nəfər ölüb.